Bakının Yasamal rayonunda yol qəzası zamanı bir nəfər xəsarət alıb. Hadisə Abbas Mirzə Şərifzadə küçəsində qeydə alınıb. BMW markalı maşını idarə edən şəxs yol ayrıcından geriyə dönərkən Honda markalı avtomobilin sürücüsü idarə etməni itirərək maşınını BMW markalı avtomobilə çırpıb. Qəza zamanı BMW yol ayrıcı betona çırpılaraq dayanıb. Honda'nın sürücüsü hadisə yerindən yayınıb. Məlum olub ki, Honda markalı nəqliyyat vasitəsində olan sərnişin xəsarət alıb. Fakt üzrə əraziyə Yasamal rayon polis idarəsinin əməkdaşları cəlb edilib, sürücü axtarışdadır.